biz sürmek konuşacağız 90'lar TV nefrinde sebeplerden biri verilişinde. Bugünkü qonağımız Yasamal Məktəbinin yetirmelerinden biri. 2004-cü il Meyxana Çempionunun qalibi Vüqar Şiriyevdir. Hoş gördük inşallah. Sağ sağ olun. Çok sağ olun ki dəvətinizi qəbul edib gəldiniz. İnşallah siz də sizi sevənlərə, xiridarlara yaxından tanıtmağa çalışacağım. İlk olarak sözümüzle başlayalım. Vüqar Şiriyev kimdir, neçənci ildə harada anan olub? Elə tamaşasılarla salamlaşın başlayalım. Allah koysun. Sağ sağ olun dəvətinizə görə. Mən də 90'lar kanalının bütün izləyicilərini salamlayıram və abunə olmayıb bu verişi izləyənlərə, baxanlara abunə olmağa çağırıram. Özüm haqqında nə deyim? Uşaqlıqdan meyxana həvəskarı kimi meyxanaya maraq göstərməyə başladım. Mələ alındı ki, get-get özümdə də hiss elədim. Bu həvəs də gətirdi. 2004-cü ildə məni ilk birinci dəfə meyxana yarışmasında də gəlsin yarışmasında iştirakıma gətirdi, çıxartdı və belə də alındı ki, həmin yarışmanın qalibi oldum. Münsiflər heyətinin verdiyi qiymətlərin əsasında. Sonra da finalda da ki, finalda da rəhmətli dostumuz böyle Xudayar Biləcəri ilə görüşdük. Belə alındı ki, mən qalib oldum. Sonra bir sual da verim sizə. Demək, bu indiki meyxananın vəziyyəti bilmirəm sizinə qarşıdır. Ne kadar qan eləyir yoxsa yox. Yani siz de razı ki, indi hal-hazırda meyxanaya aleyni oturup baxmaq mümkün deyil de. Yani özünüz de razı ki, meyxanın içi. Əksər meyxanlara, bəli. Əksər, bilmirəm indi bu digərsin çempionları hal-hazırda. Hala da tək sizi nəzərdə tutun ama yani daha çox meydanlarda görsənmirsiniz filan. Yani meyxanın içi vəziyyəti, yani niyə gətirib bağla çıxartdı saraylardan filan təzdən. Yenə gəldi, toyxanalar, çayxanalar. Nə dərəcədə qanı eləyir deyəndə ki, məni şəxsən ümumiyyətlə qanı eləmir. O səbəblər çoxdur əslində. Bəzi bu günləri ortada olan meyxanı deyənlərin də mənə bilirəm ki, burada günahı az deyil. Çünki kütləni ağda izə çəkən bəzi tanınmış simalar var ki, onlar bunu idarə eləmədilər, yəni sözün müəyyən mənasında. Onlar da bilmirəm, eləmirlər, yoxsa eləmək istəmirlər və yaxud onlar üçün belə daha əlverişlidir. Amma ən azından orasını fikirləşmədilər ki, zərbə sənətə dəyir. Yəni, kütlənin gözündən və halinin gözündən sənət düşür. Bəzində siz dediyiniz kimi ailə ilə oturub meyxanaya baxmaq olmur. Niyə baxmaq olmur? Çünki bu günləri xiridarı, daha doğrusu xiridarı yox, hemen xiridarı barəsində hələ danışarıq. Tamaşaçı kütləsini elə şeyə fokuslayıblar ki, tamaşaçı kütləsi sözdən çox qarşısındakı meyxanədiyənin əl hərəkətlərinə, bədən hərəkətlərinə, səsinin daha artıq qışqırıqlı çıxmasına əl çalır. Sözə əl çalan çox az-az tapılır hal-hazırda. Yəni, mən xiridardan danışmıram, amma xiridar zaten sözə qiymət verir. Amma o əhali ki, o kütlə ki, onları da marifləndirmək, onları da meyxananın olması haqqında onu eləmədilər. Bilmirəm niyə, yenə deyirəm, bəlkə də onların buna tutarlı səbəbləri var. Ancaq ən azından orasını fikirləşməliyirlər ki, sənətə zərbə deyir. Bax, sizə o yarışmanın finalına baxırdım. Orada yetər qədər qadın tamaşaçılar da var, yəni görsən, elə aparcağın üzrə qadındır. Amma indi hansısa bir qadının meyxanaya baxması filan, ailəni unutmaq çox, yəni mümkünsüz bir şeydir, mümkünsüz bir məsələdir. Bunun da təbii ki, öz səbəblər var, gətirsiz demişsən, baxırsan toylara, kupletə başlayan kimi qışqırırsan, əl çalırsan, yəni niyə də? Bir görək hələ bir deyil. Bu artıq sənətə alqışdır, o şəxsiyyətə pərəstişdir. Şəxsiyyətə, bəli, lazım sizinlə. Bir də şəhər, bilmirəm, bu görmüşsünüz yoxsa yox, yəqin ki, siz də izləyirsiniz də. Bir çox, nadir Allah'dır. Bir çox bu meyxan deyənlər var. Daha çox da bu ustadlara aiddir bir neçəsinə. Toy ərəfələrində misal üçün çağırsan ki, gəlin nəsə bir müsahibə filan verilişlə bağlı, deyirlər ki, vaxt yoxdur, toy filan zat, o ki, məhərrəndiyi filan zat oldu. Hamı axışır, amma danışanda da hamı danışır ki, bəs meyxana üçün plan filan bu qədər işlər görmüşəm. Amma bilirəm, ancaq məhərrəndiyi də çıxıblar, ancaq məhərrəndiyi də belə deyə də intervyu veriblər, danışıblar filan zat. Amma danışanda deyiblər ki, meyxana üçün filan şeylər eləmişəm, meyxana üçün
falan şey. Bir çox meyxana üçün falan şey eləmişəm deyənlər var ki, hətta bəziləri yox, daha doğrusu böyük əksəriyyəti onları ustad kimi qəbul edir. Mənim fikrimcə meyxananı onların özündən qorumaq lazımdır. Həmin o meyxana üçün çox şey eləmişəm deyənlərin bəzən özlərindən meyxananı qorumaq lazımdır. Onlar özləri bilmədən düşünürlər ki, sənəti müdafiə edirlər, ancaq o müdafiə metodları ilə sənəti zərbə vururlar. Bir də onu deyim, bax, indi üzdə gördüyüm toylar var da, meyxanlar var. Mən şəxsən öz adımdan deyirəm, Xırdı Qarağacı adımdan deyirəm, sizi, Fariz Bərdənini daha çox istəyərdim. Misal üçün, necə gəlsin çempionlar. Salamlayırıq Fariz dostumuzu. İnşallah növbəti verilişlərimizdə qonağımız olar. Daha çox görmüşsün, bilmirəm, özünə hörmətdən də yox, tutancılıb. Yəni, daha çox yoxsuz meydanlarda, daha çox qışqır-bağırdan uzaqsız, yəni görsənmişsiniz. Bilirsiniz, mən onu insanın təbiəti ilə biraz əlaqələndirirəm. O, siz dediyiniz, o palazırda kütlənin istədiyi o qışqır-bağır, o insanın təbiətindən asılı olan şeydir. Əgər bir insan onu özündə görmürsə, boş-boşuna qışqırmaqla onsuz da alınmayacaq. Yəni, mən özümdə bunu, özüm özlüyümdə bunu gülünc hesab edirəmsə, yəni mən özümə kənardan baxsam, mənə özüm öz gözümə gülünc görsənərəmsə, mən özümdən artıq kim istəyə bilər ki, mən özümü istəmərəm gülünc vəziyyətə salın deyənə, ona görə eləmərəm onu. Yəni, eləmirəm, təbiət bu uyğundur deyənə eləmirəm. Mən elə gəlir Farizdə, tək Farizdə, yəni o qismindən bir xeyli istedadlı uşaqlar var ki, hal-hazırda bir o qədərdir, yəni sənətlərinə, istedadlarına layiq şəkildə reklamları yoxdur. Bu da yenə deyirəm, onların təbiətindən ilərə gəlir. Mən heç qınamıram da onları. Yəni ki, onlar sənəti maddiyyata qurban verə bilmirlər. Onların daxillərində, təbiətlərində yoxdur. Mən bildiyim qədər Fariz müğənnilərə də mahnı filan. Bəli, bəli. Verir, amma bilmirəm, siz yəni, bu işlərdə var mı ya mahnı? Mənim bir çox mahnılarımı xalq artistlərinə qədər oxuyurlar. Yəni, bir ad çəkməyi bilmirəm, lazım. İkisində lap yaxşı olar ki, yəni, insanlar da bilməyi daha... Xatirə İslamın gözəl müğənnimizin 4-5 mahnısına söz yazmışam. Natıban Əbibinin bir mahnısına söz yazmışam. Faiq Ağayev xalq artistimiz. Musiqisi də sözlərdə mənə aid olan bir mahnını ifa edib, bir çox belə mahnını. Allah sağ olun, Allah yolunuzdan yenə deyirəm. Allah sizin kimi şahələ belə meydanlardan, bu sənətdən əski eləməsin. Təşəkkür edirəm. İnşallah ki, yəni xiridarlar da, toy sahibləri də yəqin ki, vaxt keçdiyicə inanıram ki, yəqin ki, mütləq şəkildə ayaqı qaradan seçib, kimin hansı yerdə olduğunu yəqin ki, görəcək. Amma əslində sənəti tək elə sənətdə nə yerdə olduğunu toyla müqayisə eləmək. Yəni, toyu meyyar kimi götürmürəm. Toy ancaq bu işlə məşğul olanın gəlir mənbəyidir. Ancaq budur, bunun əlavə bir şeydir. Bir də cəni, meyxanada bir nömrə var, belə onları qəbul edirsiniz. Meyxanada hər bir işdə bir nömrə var, mənələ gəlir. Amma meyxana bir nömrəsi kimdir siz? Bu sualın cavabı çox verilib, çox da verilib bu cavab, mən də elə eyni fikirdəyəm. Mənim gözümdə hal-hazırda Rəşaddan yanaşıq. Rəşaddan ağlı bir nömrə. Siz də yasamın məşrəbsiniz, Rəşaddan. Bəli, bəli. Bax, indi sizə bir söz deyim, bax, keçən səfərdə bir az mövzu danışdıq bu haqda. Hal-hazır ki, meydanlarda nə Əhmətdinə, nə yasamın məşrəbindən şair, siz, Rəşaddan ağlı filan, o pakalinəyən qoyduq qıraqa. Yəni, indi hal-hazırda elə bir şair yoxdur ya, yəni Yasamın Məşrəbini davranacaq. Yox, mən inanmıram, yoxdur. Ola bilər, var, biz tanımırıq. Tanıdıqlarımdan da var bəziləri. Yəni, gənc dostumuz var, Kənan istedadlı uşaqdır. Yəni, mən onun istedadını da, qabiliyyətini qalacağını da dəyərləndirirəm. Kənandan başqa da var, bir gün dostumuz var, o da istedadlı uşaqdır, o da caban uşaqdır. Və yəqin ki, mənim tanımadığım, yəni hələ üzə çıxmayan istedadlar yəqin ki var. Mən sizə bir dənə də şey deyim, Yasamal məktəbi deyirsiniz, Yasamal məktəbindən zəif meyxadiyən demək olar ki, çıxmayıb. Mən inanmıram ki, bundan sonra da bu tendensiya davam eləməyəcək. Yasamaldan çıxanların böyük əksəriyyəti istedaddır, yəni sözü fikirləşib deyən, yəni sözə bir fikir geyindirən şairlərdir. Yəni, toyların özündə də Yasamal şairi olmasa, mən sizinlə razıyam, kezməsini demişkən, doğrudan elədir. Yasamal
məktəbi, toylara bir sözü nəsəl mənasında alqışlayır, maraq gətirir. Mən sizinlə razıyam. Sadə, bir də bu meyxanda ustad anlayışı. Ustadınız olub, yoxsa özünüz kiməsə, belə fərdi kimsə ustad olaraq da görməmişsiniz? Ustad, yox, ustad olaraq görməmişəm, yox, yəni onu elə söz deyə bilmərəm. Mən çünki ustad olaraq bir çox şairləri görürəm. Yəni, ustad sözünü bəzən müəllim sözünü ilə qarışdırırlar. Ustad tamam başqa şeydir, müəllim tamam başqa şeydir. Müəllim, ustad nəyisə öyrətmir. Ustad sadəcə yol göstərir. İstiqamət. Bəli. Təkmilləşməsində kömək edir bir istedadın. Ancaq müəllimliyi eləmir. Yəni, sıfırdan kiməsə nəsə öyrətmir. Zatən bu mümkündür. Meyxananı sıfırdan kiməsə öyrətmək mümkündür. Ustad, məsəl üçün, 3 nəfərin, 4 nəfərin arasından baxır ki, bunların arasında seçilən istedadına görə hansıdırsa, ona gələcəkdə artıq bu ustad odur ki, artıq bu sənətdə onun təcrübəsi var. İstedadda əlavə o ustadlığı insana qazandıran təcrübədir. İstedadı zatən oxumaqla, yazmaqla itiləşdirmək olur. Amma təcrübə olmayan yerdə bunu lazımı təqdim eləmək olmur, lazımı şəkildə təqdim eləmək olmur. Buna təcrübə lazımdır. Ustad bu təcrübədən keçmiş bir insandır ki, təcrübəsi olmayana yol göstərir. Amma sıfırdan durub müəllimliyi eləsin, nəsə öyrətsin, yəni belə şey, ustad budur. Siz ustad olaraq kimləri görmüşsünüz? Mən ustad olaraq Məşəd babanı görmüşəm. Kərimi görmüşəm, Allah şəfa versin, Allah Məşəd babaya da rəhmət eləsin. Aydını görmüşəm, rəhmətliyi. Mən bir çox meyxana deyənlər. Bir də onlar sizi mən Qaraçıxorlu filan planla görürdük. Bəli. Fikirləşdik, yəni ki, iş birlikləri planda var idi. Sonra müəyyən səbəblərdən elə oldu ki, həmin işlər təxirə salındı. Sonra da elə oldu, başqa aşıq oldu, bilmədim necəsə oldu, axır alınmadı o işlər. Amma Namiq Qaraçıxurlu, mən bayaqdan haqqında danışdığım insanların, yəni ustad dediyim insanların fövqünə, yəni nə mənədə fövqünə, yəni onlardan seçilir. Daha aydın, yəni ki, gəlin bunu heç kim inkar eləməzdir, yəni o adam Nizami Rəmzidən sonra meyxana üçün heç kimin eləmədiyi şey elədi. Onun elədiyini Nizami Rəmzidən sonra, yəni Nizami Rəmzi eləmişdi. Nizami Rəmzidən sonra ona qədər onu heç kim eləməmişdi. Meyxananın böyük uğurlarından biridir Namiq Qaraçıxurlu. Böyle elə bir ki, meyxana arı-mara çıxartmadı. Lazım olan dərəcədən də artıq bəlkə də təqdim elədiyim indi çox əfsdur olsun ki, gəlir indi biraz elə səviyyə düşür ki, elə sözlərə dalğış gəlir. Yəni, Allah özü kömək olsun həllimizə. İnşallah ki, yaxşı var. Bu arada bizə bugünkü çəkilişdə dəstəyə görə, köməyə görə Yeni Yasamalda yerləşən Bağdı Küba restoranına minnətdarlığımızı bildiririk. Onun, yəni bizə bugünkü yaratdığı şəraitə görə minnətdarlıq çox sağ olsunlarlar olsunlar. Mən də öz adımla minnətdarlığım bildim. Demək ki, bir dənə mövzuya toxunaq. Bilmirəm, bu nə dərəcədə sizə yəni qanun edəcə yoxsa yox. Bədiyə mövzusuna toxunmaq istəyirəm. Siz bədiyəçilərlə meyxana deyirsiniz, yoxsa? Nasıl fərqi yoxdur mən ki, bunu? Çünki, yəni, elə bir şeylər yarandı ki, doğrudan bədiyə deyənlər də, yəni, istedadlı uşaqlar idi, çox yaxşı da meyxana deyənlər idi. İndi elə bir vəziyyət yarandı ki, onlar qırağda qaldı da, bax, sizin də qırağda qalmağınız, yəni, bir çox özünə hörmət edib, sənətinə, şəxsiyyətinə hörmət edib, biraz seçildiyə qırağda, onların da müəyyən bir səbəblərdən qırağda qalmağı, bax, gətirib o insanların meydanları ələ almağını böyük lüzum yaraddı, böyük səbəb yaraddı. Yəni, sizcə bu məsələlər olmalı idi, yoxsa? Bədiyə, bilirsiniz, bədiyə meyxana sənəti, bu artıq mənə gəlir ki, bağlanmış bir mövzudur. Bunu mən yenidən açıb qabartmaq istəmirəm açıqı. O ki, qaldı o yolda, yəni sənətlərinin adını bədiyə qoyub çıxış edən dostlarımıza, şairlərə. Var idi istedadlılar da, var idi aralarında. Sadəcə, siz onların bir ola meydanlarda görürdük də, iki dəstə bölünürdü, biri meyxanədiyənlər, biri bədiyəçilər. Sözün əsr mənasında da qırğın gedirdi. Amma onların hal-hazırda bu meydanda olmaması, mən yenə deyirəm, bu meyxanada bəzi, belə deyək də,
başbilənlik eləyən insanların qurduğu siyasətin nəticəsi oldu. Mən əslində qınamıram bir tərəfdən də. Çünki hər şeyin öz qaydası var, hər şeyin öz ölçüsü var. Bəzən elə yerə gəlib çıxırdı ki, hörmətsizliyə də gəlirdi, çıxırdı. Artıq sözlərin işlənməsinə də gəlirdi, çıxırdı. İki tərəfdən biri belə bir qərara gəldi ki, mən artıq qarşı tərəfdən meyxana dinləyici məclisdə iştirak eləməyəcəm. Bu artıq qalır toy yiyəsinin, məclis yiyəsinin boynuna. Ki, qardaş, məni çağırırsansa, filan kəsləri çağırma. Yox, əgər filan kəsləri istəyirsənsə, acab eləyirsən, çağır, mən yoxam. Bu artıq toy yiyəsinin ixtiyarındadır. Bu, heç kim deyə bilməz ki, mən gələn toya filan kəs gəlməsin. Yəni ki, nə mənada gəlməsin, yəni qadağa qoya bilməz. Sadəcə təklif eləyə bilər ki, onu çağırırsansa mən gəlmirəm. Bu yenə deyirəm, bu artıq qalır məclis yəsinin ixtiyarı. Mən üstün verirdim buna, bax, çox boşluqlar yarandı. Bu meyxananın da səviyyəsinin, o meyxana da bir tərəfli baxan, bax, iki tərəfli baxan insanlar var. Biri həddindən artıq çox pis deyir. Özümüzdə şahsi hal-hazırda meyxanlarda kanalların hamısında stop var. Yəni bir kanaldan başqa. Hamısında stop var, heç bir meyxana qoymur. Hamısında səbəbi davalardır. Lazımsız, yəni elə bir şeylərdə təbliğ eləyər meyxan. Mən istəyərdim ki, hətta bu dəqiqə bir müddət elə internetdə də meyxanaya qadar qoyulsun. Mən ümumiyyətlə bu dəqiqə tərəfdarıyam ki, bir babat bir müddət ümumiyyətlə meyxana səslənməsin, eşidilməsin heç yerdə. Meyxanda mı çox insan çörək qazanır? Ya, aydın məsələ deyə. Mən demirəm, az qalsın zamanı. Və toylarına da geçsinlər. Düz deyə mümkündür, sadəcə xəyaldır, aydın məsələ. Toya gəlsən, hamısı götürürüz telefonu. Ya, aydın məsələ. Bir ara məsəl üçün bu internet, yəni bu qədər, hal-hazırda hər adamın, sənətlə məşğul olan hər adamın reklamı öz əlinin, olucunun sinirətdə, yəni telefonla sizə bizim vaxtımızda ancaq efir idi, orada gücdən gedib çıxırdı, geyə çıxa bilmirdi. Həmin müddətdə efirdə dal-badal, tap-bataraq başladılar meyxana yarışmalar verməyə. Bizim hələ onda təcrübəs vaxtlarımız idi, biz efirə can atırdıq, o ilə belə ancaq biz hələ o vaxtı, o təcrübəs, efirə can atan dövrlərimizdə biz fikirləşirdik ki, bu qədər eləmək lazımdır bunu. Çünki gözdən sayın, bir insan eyni şeyi çox olanda böyle dadını itirirdi. Bir müddət çox oldu. Sonra efirlərdən yığışıldı, zaten efirə də ehtiyac qalmadı, internetdə kifayət qədər popülarlaşdı. Orada da belə toylardan lazım olmayan hissələr ki var. Yəni hansı ki əvvəl kamera ilə çəkilirdi, sonra gedirdi, montaj olunurdu, çıxırdı satışa video kasetlər, disklər. Bu günləri montajlar telefonla canlı açır, nə montaj var, nə bir şey, nə var, hamısı getdi canlıya. Onu da yazırlar sabahları, o sayt paylaşır, bu sayt paylaşır, so, aləm qarşıdır. Yax birini çıxardırlar, üzr istətdirirlər, hansısa sözünə görə, yax birini çıxardırlar, nə bilim. Aysan filan yerdə filan çox söhbətə çağırırlar, nə bilim. Bir də şəhər bir mövzədə toxunacam. Allah vüqara da, aydına da rəhmət eləsin. Amin. İkisinin də bu yaxınlarda il mərasimi keçirildi. Bir çox YouTube kanallarından tutmuş, yəni bilmirəm, bəlkə də mənə pis başa düşərlər, amma çox biyabırçı vəziyyətlər də var idi. Çox sağ olsun, işıqlandırırlar filan zat. Orada görsəməyən meyxan deyənlər də vardı. Misal üçün zat, baxırsan şəhərlərə də, yazırlar ki, amma mən bilirəm, onlar orada olublar. Yəni, şəxsən mən özümdür, amma heç vaxt çəkməmişəm də, sırf o mövzunu nəsə kanala reyting qazandırmaq filan zat heç vaxt olmayıb. Yəni, Allah rəhmət eləsin, mən meyxanda mənim üçün bir nömrə aydın olublar. Mən həmişə aydını çox istəmişəm. Aydından verilik də hazırlamışam, aydın rəhmətə gedəndə də orada olmuşam, bütün yaslarında da və yaxud dəfinə, amma heç vaxt onlardan, vüqanım özümdə dəfinləndə olmuşam, amma orada nəsə çəkmək, filan zat, paylaşmaq, yəni sırf ondan kanala abunə gəlsin, heç vaxt eləməmişam bu şeyləri, yəni heç vaxt da məsləhət görməmişam, yəni özümdən danışam bunu. Yəni indi baxıram, sadəcə o aydın müsahibədə bir çox şeylər var ki, kəsmişam ama evdə də. O, həmən il dönümündə baxıram, yəni 45 yaşında, elə bir insanlar var orada, elə bir şeylər danışırlar. Mən həmən qadrla versəm aydının dediklərin. Deyirəm, bu, yəni, bu nə baş verir də, yəni, bu sən orada nə gəzirsən, sən orada olmalı deyilsin, ümumiyyətcə, yəni, sən vaxtı ki, aydın qabağın kəsənlərdən birini olmuşsan da. Ondan da əlavə, yəni, nə demək istəyirdim? Şahid, bu yolundan, siz bununla özünüzdə indi orada olmuşsunuz, yaxsınlar, iştirak eləmişsiniz, yoxsa yox. Yəni,
Bunlar onun reyting kazanmaq filanca. Kimi baxırsan hamısı yuqarı. Belki de tələbəsi de dönə 10 mövzuda toxunacaq. Ondan da lafa baxırsan, kimi baxırsan yerli yersiz gəldi Vüqar Aydın, Məşəd Baba, Vüqar Aydın, Məşəd Baba. Bu sözü bir de ne bilir? Bilirsiniz, bir vara bizim bir qəhrəmanımız var Ramil Səfərov. Bir ara bilirik də Macaristanda türmədə olan vaxtlarda. Neçə ömürlə türmədə? Bəli. O türmədə olan dövrlərdə meyxanada, meyxana əsnasında onun adı tez-tez çəkilirdi. Və yaxşı da alqış gəlirdi. Ramil Səfərov türmədən çıxandan sonra meyxanada Ramil Səfərov adı eşitmişsin. Yoxdur, mən eşitməmişim çoxdan. Məsəl üçün, o baxımdan, yəni o hamam suyu ilə dostluq məsələsi var. O baxımdan, yəni o dünyadan köçənlərin adını çəkməklə alqış qazanmaq məsələsində dünyadan köçənlər axıracan çörəydilər də. Ramil Zəfərov axıracan çörəy döyürüydü. O çıxdı. Ama birisilər ancaq da getdilər deyənə Allah rəhmət eləsin. Onda mübarizin özündə hər dəcə yerli. Polad Həşimov, bəlkə də heç Polad Həşimov adını o vaxtacan eşitməmişdi o adam. Ümumiyyətlə, Polad Həşimov kimdir, heç o mahiyyətinə də varmayıb. Nə mübariz İbrahimovdan, nə o birisindən, heç anlayışı yoxdur. Sadəcə dursun, bir də disin nə var, nə var, bunsun alqış gəlsin. Bu, səmimiyyət yoxdur. O deyəndə hiss olunur ki, bu dediyi sözdə səmimidir. Buna sadəcə tamaşasının alqışı lazım. Söz bazası da yoxdur. Bəli. Artıq söz bazasını olmaq ki, bəli. Nə qədər olur Vüqar Aydın, Məşəd Baba, Vüqar Aydın, Məşəd Baba. Dayı bildik də, başa düşdük də. Bir tərəfdən onlara, yəni o alqışlayanlar da bir tərəfdən kövrəyirlər işləri. Çünki bir keçən dəfə demişdi də bunu, buna hurra çəkib əl salmışdınız. Eyni adam ikinci dəfə eyni sözə yenə əl salır. Demir ki, ancaq bunu dedim də, keçən dəfə dedim bunu, bildik də, mən təzə bir şey dinləm də. Yəni bu vəziyyət həddindən artıq çox pisdir. Özlə, elə də reyting toplayırlar, hamısı da çıxır, baxırsan, bu yasından çıxdı, o yasa getdi, bu yasından çıxdı, bu dəfinə, o dəfinə, nə ol deyə, yəni, nə olar bir dənə də özümlə, öz işimlə. Amma deyəndə ki, görür ki, orada işlə, yəni, gündəmdə olan sənətkarlar, görəndə ki, orada yoxdur, görsənmək istəmir də, işsiz işinə. Sıraz orada mütləq yazdırırlar ki, anla bilirsən, bu orada yox idi, bu orada idi, mən görmüşəm, axı, mütləq yəni sən oraya gedməlisən, bu vacibdir artıq bir ənənəyədən. Bir də, şəhər, bu dini meyxanlardan danışmaq istəyirdim. Sizə meyxana din, yəni eyni yerə qoyulası bir mövzuda və yaxud? Mənim yaralı yerimdir bu. Mən danışacağım bu barədə, sabahlar mən daşqalaq eləyəcəklər. Nə şəxsi qərəzdir, bunlar mənə qədəş. Yutmaq olmaq, o bir sinə görə deyil. Yox, məncə əlbəttə ki, yox. Yəni, ümumiyyətlə, meyxana adını bəzən aparırlar. Füzulinin qəzərində işlətdiyi meyxana sözü ilə, Seydəzinin qəzərində işlətdiyi, ümumiyyətlə, klassiklərin şeiriyyatında, şeirlərində işlətdikləri meyxana adı ilə aparırlar, calıyırlar ki, bu meyxana o meyxanadandır. Yox, bu meyxana o meyxanadan zatındır. Bu meyxana, klasik ədəbiyyatı bilənlər azdan çoxdan, mən də bir az bilirəm. Cəstafurlu üzr istəyirəm, bilirəm sözünə görə, bilmirəm. Oradan-buradan eşitmişəm məlumatı. O meyxana, orada işlədilən meyxana tamam başqa şeydir. Yəni, badədir, meydir, saqidir, bunlar badə cisimdir, mey o cismin içindəki ruhdur, saqı o ruhu cismin içində süzən Allahdır. O meyxana ümumiyyətlə bu proseslərin getdiyi bir ilahi, bilmirəm, ora məkandır ya qeyri məkandır. Burada söhbət bundan gedir. O, bu boyda anlayışın, bu meyxana sənətinin çayxanlarda, toyxanlarda, yəni, əsrafırla kiçirtmə niyyəti ilə demirəm, yəni, toyxanlarda deyilən bu söz sənəti ilə heç bir əlaqəsi yoxdur. Bu meyxana haradasa indi oturulub, hansısa bir adı meyxana olan bir məkanda, hansı ki o vaxtı restoranlara, kafelərə meyxana deyirdilər də, meyxana. Orada oturublar, deyiblər, nə bilim, Dəliyə Vahid olub, Atalı Vecr olub.
Deyiblər oradan elə gedək filan yerdə meyxanada filan şey var idi. Gedək ora meyxanaya. Meyxana elə oradan adı qalıb meyxana. Ancaq o əbcəd dilindən tərcümədə 14-də çevrilir. Bu da gəlir 14 məsumu bağlanır. Bunun bu sənətin adı ilə nəsə bir alaqası yoxdur. Yəni çünki niyə mövzuya toxunulur? Yəni bir çoxlarına da sual verəcəm. Yəni onu da demək istəmirəm. Ha sənətin adı bədiiyyədir. Başqa yerə yazmasınlar. Sadəcə meyxanada ancaq o meyxanada ördü. Meyxanada ördü. Yəni mən sizə razıyam. Çünki bir də elə təriflər gətirib çıxardılar ki, oradan baxır ki, yəni bu meyxanıq doğru. Yox, yox. Yəni, o da... Çox sağ ol, Şahin. Var olun. Allah köməyiniz olsun. Yəni özümüzün də işitmək istədiyiniz nəsə bir suallarınız filan varsa. Yox, çox sağ olun. Suallarınız da xoşuma gəldi. Sağ olun. Mənə də dəvət elədiyinizə görə təşəkkür edirəm. İnşallah sizin verilişinizə uğurlar arzulayıram. Çoxlu baxış sayı arzulayıram. Çoxlu abunəsə arzulayıram. Sonra son olaraq bir əl yazma filan nəsə şehirdən və yaxud bir də bir sual da verim. Meyxananın şehriyata bir adiyyatı var yoxsa yox? Meyxananın şehriyata adiyyatı. Meyxananın şehriyata aidiyyatı var əlbəttə ki, çünki ən azından meyxanada qafiyə var, ölçü var, rədif var. Bəsini deyirəm, bu meyxana deyəndən sırf şairin yazdığı şiir, bilmirəm, bəlkə də bunu kimsə seçmir, onun mütləq şəkildə seçilir də. Yəni, baxan kimi bilirsən ki, bunu meyxana deyən yazıb, amma bunu Meyxananın texnikasını bilənlər bilirlər ki, bunu hansısa meyxana deyən yazıb. O ki, qaldı o şairlik məsələsinə, meyxana deyən şair hesab olunur yoxsa yox, bu başqa bir mövzudur. Şairlik tamam başqa şeydir. Meyxana deyən meyxana deyə bilir deyən ona şair demək olmaz. Şairlik tamam başqa bir şey. Ola bilər ha, meyxana deyən şair olsun. Yəni, meyxana deyənlərin arasında şair olanlar azdır. Bəli, əlbəttə. Ancaq kiməsə bu meyxana deyir deyənə, meyxana deyə bilir deyənə şair demək, bu şeiriyyata da, şairliyə də yəni, xəyanətdir. Çox sağ ol, şairliyə. Sonda yenə bir əl yazmanız varsa, səsləndirsiniz, əl olar. Şeir? Əl olar. Qəzəl şeir, yəni, fərq eləməz sizin üçün hansı rahatdır. Qəzəl biraz daha çox çətin bir. Yox, qəzəl yadımda olan qəzəl yoxdur. Açığı, çoxsu mən yazdıqlarımın çoxsu yadımda qalınır. Bir də yazdığım var, o öyle çoxdan yazmışam, o vaxtdan qalınır. Telefonda varsa telefonun da yəni deyə bilərsiniz, varsa. Telefonda bilmirəm, telefonuma var, bir daha bir baxmıyorum. Kompüterda da çoxsu. Bilmirəm, yəni telefonda bir şey çıxsa bir qalma deyərəm. Olmasa, elə bir dilənçi şeiri var. O, əzbəldən bilirəm, onu deyərəm. Yox, burada qalmıyor. Mən elə dilənsin deyim sizin üçün. Yol kənarında bir az yaşlı gəlin, qucağında uyuyan körpə uşaq. Uzadıb hər ötən insana əlin, nəsə bir yardım umur körpə sayaq. Eyni cür etmir onu hamı qəbul. O amansız görünərkən birinə, o biri sakit atır ovcuna pul, o da ki, körpəsinin xatirinə. Analıq haqqına yaddır belə iş, ana qıymaz bu adı övladına, hələ dünyasını dərk eyləməmiş körpənin yolçu desinlər adına. Çox olarsa yaşı olsun 2-3, İndidən hər cürə çirkaba batır, hələ alçalmağa çatmır yaşı heç, indidən amma ayaq altda yatır. Göz də açmır şəhərin gürsəsinə, göstərir bəlkə də yatmış özünü, fələyin göz yumur ər hiləsinə, utanır bəlkə də açmır gözünü. O yatan yerdən on attım bu yana, hər şəraitli böyük ev ucalır. Bu böyük evdəsə bir sonsuz ana, körpəsiz bir beşiyə layla çalır. Körpəsiz bir beşiyə layla çalır. Çox sağ ol, şəhər. Mən inanıram ki, yəni, ekran otağından da şəhəri mütləq şəkildə alışlayanlar var. Çox sağ ol. Var olun, yenə də gəldiyinizə görə minnət çox sağ olun, dəvətinizə görə çox sağ olun. Sonda nəsə bir sözümüz varsa buyurun. Uğurlar arzulayıram bir daha.
Yeni-yeni nailiyyatlar hazırlayıram. Təşəkkür edirəm dəvətinizə. Çox sağ olun, Səhər Ali. Siz də meydanlardan, necə deyirlər, toylardan da sənətdən dəstək eləməsin. Təşəkkür edirəm. Var olasınız. Allah Azərbaycanı qorusun. Özünüzə yaxşı.